Xəzər Media Mərkəzi və Alma Medov Media təqdim edir. Xeyirxahlı insanın daxili aləminə aid olan bir hissdir. Məhz bu hiss sayəsində insanlar bir-birlərinə yardım edib əl tuturlar. Lakin bəzən xeyirxahlı hissindən məhrum olanlar cəmiyyətin ehtiyaclı təbəqəsinə lazımsız insan kimi yanaşırlar. Bəs görəsən, bizim yaşadığımız cəmiyyətdə insanlar kimsəsizlərə necə münasibət göstərirlər? Bu suala cavab tapmaq üçün olduqca maraqlı və fərqli sosial eksperiment çəkməyə qərarına gəldik. Kimsəsizlər ehtiyacı olanlara yox deyək. Yox olsunlar kimsəsizlər. İstəmirəm də o insanlara, bilmirəm, mənə maraqlı deyil, istəmirəm sadəcə onlar olsun. Demirsiniz, onu tərk edin buranı, yaxşı olmayan yerə gedin. Necə ki olmayan yerə gedin? Qoy deyək, qoy, fikrin deyir, xanım fikrin deyir. Yəni siz onları görmək istəmirsiniz, elə bir ölkə tapın. İstəmirəm də, onlar məni narahat edir, mən onlara baxanda irgənirəm. Siz onları narahat eləmirsiniz, onlar sizi narahat edir, onda siz tərk edin. Mən tərk edim, niyə ki? Mən onlara ölkəni tərk eləmək istəmirəm. Sadəcə istəyirəm ki, sorğu keçirəm və 1000 nəfər səs toplayacaq. Onları, yəni tutacaqlar, aparacaqlar. Yəni ki, toplasaz məsələ. Gəlin mən bir dəfə fikrimi deyim. Yəni bilmə. Qoy desin də, yəni burada normal bir şeydir. Niyə bir şeysən? Qoy mən fikrimi deyim. Yox bilirik ya. Baş siz xoşuma gəlmir də narahat edirlər. Gəlib pul istəyirlər, dilənirlər. Gəl belə deyim. Kimsə deyir biri var, kimdə tutaq ki, mənim ailəm yoxdur. Mən küçədə qalaram. Bir də var ki, o dilənçilər var, hansı ki, sırf planlaşdırırlar. Yox, yox, mən o planlaşdıran. Olanları kimsə sizlər ya. Mən kimsəsi istəmirəm, görmək istəmirəm onları. Kimsəsizlərin qocalar evi var, uşaqlar evi var. Onlara yönləndirmək olar. Olmasınlar da istəmirəm onları. Yəni səs toplayıram, 1000 səs toplasam onları götürəcəklər. Min nəfər yəni kimsəsiz insanlar olmasın. Ehtiyacı olanlar olmasın, burada gəzməsinlər. İstəmirəm görmək. Başa düşürəm, niyə görək? Niyə gəzməmək? Necə? Yəni, nə bilim? Yox, mənim heç nəyə ehtiyacım yoxdur. Aha. Şükür Allah, 23 yaşım var, öz əziyyətimə qazanıram. Aha. Hə. Onu sən mən görmək istəmirsən ki? Görmək istəmirəm, mən gəncəm. Necə qardaş, deyə axıra kimi deyək? Sən mənə görmək istəmirsən ki? Sən kimsəsizsən, yoxsa necə? Yox, mən öz zəhmətimə qazanım da, fərqi nədir ki? Fəhli işləyirəm. Strokada taş qaldı. Bu yazı lazımsız yazı daxili. Sən özün burada lazım. Nifrət edirsiniz belə yazıya, düzdürmü? Sən özün lazımsızdır. Belə ürəyin ağrıyır. Hə? Ürəyim ağrımır. Sadəcə mən onları görəndə qulaq as. Ürəyin ağrıyır. Hə? Ürəyin ağrıyır. Hansı kasıba yardım eləmsən? Gördüyünüz kimi, əziz tamaşaçılar, bu eksperiment eləmək çox təhlükəlidir. Amma biz çalışırıq eləməyə, çalışırıq insanları düzgün yola gətirməyə, marifləndirməyə. Nə dərəcədə bu bizdə alınır, amma ki, buna yalnız və yalnız siz qiymət verəcəksiniz. Baxın, biz eksperimentimizi davam edirik. Təhlükəli də olsa, biz davam edirik. Qardaş, yığışdır bunu sənə deyirəm. Sən nəyə görə istəmirsən? İstəmirəm. Nəyə görə istəmirsən? Onlar insan deyil, i̇nsan onlar adam deyil, onların hüquqları yoxdur. Yəni, əmi düz demir, hə? Lazım deyil, onlar düz demir. İnsan deyil də, mən istəmirəm onları. Bizə yəni insan. Məni narahat edirlər, ehtiyacı olanlar. Kimsəsiz insanlar narahat edir məni. Bəni Adəm övladı bütün adam doğulub. Onların içində tək-tək insan var. İnsan olan Allahın yaratdığını cəmiyyətin lazımsız hissəsi saya bilməz. Mən narahat edirlər axı, yaxınlaşırlar, pul istəyirlər. Mən yemək yeyəndə əlimlə yaxınlaşıb deyirlər ki, yemək... Mənim psixi problemim var. Bəli. Yox, sənin psixi problemin var ki, cəmiyyətin... Silin bunu. Bu yazıbı cır indi. Necə? Mən bu yazıbı cırmalasam. Cırmasam nə olacaq? Çünki sən çox şey olacaq. Yox, yəni cırmasam da... Bəyət çıxı ki, sən vaxtımı alırlar, gəlir yemək yeyə, gəlir yeməyimi alırlar. Yox, istəmirəm olsunlar ehtiyacı olanlar. Xeyr, kimsəsizlər istəmirəm. Bu sən də o günə düşəcəksən, sənin də ehtiyacın olar, sən o həmin sözü. Xoşuma gəlmədi xanım, istəmirəm. Xoşuma gəlməlidir qardaş. Niyə ki? Olmaz, belə şeylər olmaz. Pisdir ki? Əlbəttə pisdir. Min dənə səs toplayıram. Yəni istəmirəm ki, səs olsun, ehtiyacı olanları
yox olsun, lazımsız hissəsidir cəmiyyətdə. Lazımsız hissəsidir, yəni yox olsun, istəmirəm bunları görmək. Ehtiyacı olanlar? Kimsəsizlər ehtiyacı olanlar, çünki mən narahat edirlər, çöldə gələr dilənçi. Olan olmaması üçün, sən onlara dəstək olmasın, sən nə eləmək istəyirsən? Düzgün deyil də, yəni. Sən nə eləmək istəyirsən? Mən istəyirəm ki, lazımsız hissəsidir, istəmirəm. Başa düşdüm də, onun üçün nə səbəbdən yapışırsan? Yəni ki, səs toplayıram. Səs toplayıram, onları harasa yığacaqlar, taliyyə maraqlı deyil. Onları hara atacaqlar, nə inəcə olar? Yəni, başın xalatlısa. Düzgün deyil yəni bu. Şükür Allaha, sifətimizə heç nə olmadı. Yaxşı ki, yəni təhlükə ilə üzləşdi. İstəmirəm də, məni rahat eləməsinlər, ehtiyac olmaq kimsə sizlə adamın əlində gəlinən əllər, yeməyi alırlar. Biz hər şəhərdə 1000 dənə səs toplasaq, onları yığıb taliyyə məlum olunmayan bir yerə göndərəcəklər. Razı deyil. Hə? Razı deyilsən? Təbii ki, razı deyil. İstəmirəm ki, onlar mənim vaxtımı alsın, məndən pul götürsünlər, pul istəsinlər, gəlirlər yeməyimi, mən onlara baxıram, sonra yemək iştahım gedir, istəmirəm onları görmək. Bəlkə birinin evladı xəstədir, istəyir ki, kimləsi? Mən o maraqlandırmır, mən istəmirəm onları görmək. Hər şəhərdə 1000 dənə səs toplarım, sonra o insanlar artıq olmayacaq. Yəni, onları kim gördü, yığacaqlar, məlum olunmayan bir məkana göndəriləcək, taliyyə necə olacaq, nə tər olacaq, o bizə maraqlı deyil. Ola bilər, mən sadəcə rahat... Sənə kimsəs verməyəcək yəni. Hə? O barədə sən heç kimsə... Niyə ki, niyə? Bəlkə sən elə bir sabah işə düşərsən ki, Allah eləməsin, Allah eləməsin. Bu qolun olsa, qısın olsa, ehtiyaca ümidin olar. Və onda sən görməsə, aparsan, sınar arası öləsə. Ah, gözlək. Ah! Adınızı, familiyamızı deyə bilərsiniz, yazım, imza qeyd edeyim. Sadəcə ona görə 1000 dənə səs toplamasını istəmirəm onları görmək. Mən görmək istəyirəm onu. Necə, bir də mən eşitmirəm də, sizin nəyə görə görmək istəyirsiniz ki, həmin insanları? Onun taliyyə mənə maraqlıdır. Başın xarabdır sən. Necə ki, nəyə görə ki? Yığışdı bunu da, onun başını görə. Ay, yaxşı, yaxşı, qardaş. Başını nə yumanır? Arak bəy, dəyək, sosyal. Eksperiment, qardaş, çəkilişdir. Fikriniz nədir? Fikrimiz həmin insanlar səs toplamaq, 1000 dənə səs. Və adiyyatı olan bir quruma verəcəm və o qurum 1000 dənə səs toplasam deməli o insanları buradan götürüb hansısa bir lazım olmayan məkana göndərəcəklər. Yəni ki, onlar artıq necə yaşayacaq mənə maraqlı deyil. Sizin başınız xarab olur. Nə demək ki, lazım olmayan məkana göndərəcəklər? Mənə narahat edirlər də. Narahat edirlər, siz burada olmayın da, siz baxın onlara. Nəyə görə ki, mən yaşayıram da. Onlar da yaşayır. Onlar burada daha rahat yaşasınlar. Bu biraz məntiqsiz bir yanaşmadır. İstəmirəm də, yəni... Yox, mən istəmirəm onları görmək. Olar ki, siz görmək istəmirsiniz. Başqa bir şey eləsiniz, ondan daha yaxşı olmaz. Məsələn, onlara yardım edə bilirsiniz, nə bilim, başqa bir şey. Yəni, bu 1000 nəfər toplaşıb onlara bir ev tikə bilər ən azından. Kimsəsiz insanları istəmirəm də, ehtiyacı olan insanları. Yaxşı, çəkilişdir, çəkilişdir. Çəkilişdir, qardaşım, bələt. Şuar mənim axırıma çıxacaq. Biz çəkişlərimizi davam edirik. Yəni görürsünüzmü necə reaksiyalar verilir? Görək nələr baş verəcək. Allah'ım dur. Əziz tamaşaçılar, şuarımız da gördüyünüz kimi zırdılar. İstəsək də, istəməsək də bu eksperimentə son qoyuldu. Əslində, belə bir reaksiya normaldır. Sadəcə əzildik, amma ki, biz bu eksperimentə son qoyuruq, keçirik.
şuarımızın obri hissəsinə. Görək nələr baş verəcək. Kadrlardan gördüyünüz kimi insanlar əlimdə tutduğum lövhədə yazılan sözləri oxuyarkən öz emosiyalarına hakim ola bilmədilər. Bu söz insanlara o qədər pis təsir etdi ki, hətta üstümüzə hücum çəkərək lövhəni cırmağa cəhd göstərdilər. Çəkiliş zamanı yaşadığımız çətinliklərə baxmayaraq, insanların sərgilədikləri reaksiya bizi sevindirdi. Demək ki, insanlar cəmiyyətin kimsəsiz təbəqəsinə qarşı laqeyd deyillər. Əziz tamaşaçılar, biz sosial eksperimentimizi davam etdirərək, bu dəfə lövhədə kimsəsizlər, ehtiyacı olanlar bizdən biridir, gəlin kömək edək sözlərini yazdıq və insanların reaksiyasını öyrənməyə çalışdıq. Gəlin görək, az öncə kimsəsizlərin müdafiəsinə qalxan cəmiyyətin nümayəndələri əməldə onlara yardım edəcəkmi? Bu dəfə biz eksperimentimizi davam etdirərək, gəlin kömək edək şüarı ilə, yəni kimsəsiz ehtiyacı olanlara gəlin kömək edək şüarı ilə cəmiyyət arasında. Görək insanlarımız nə cür reaksiya verəcək, nə deyəcəklər? Biz getdik, başlayaq eksperimentimizə. Görək nə qədər adam yaxınlaşıb maraqlanacaq. Nə qədər adam bu şüar neçə nəfər insanın diqqətini cəlb edəcək. Baxın, bundan əvvəlki çəkilişdə harada yazılmışdı agresiv, negativ mesaj. Gördünüz, insanların özləri yaxınlaşırdılar. Amma indi yaxınlaşıb kömək edən insanlar görək nə qədər olacaq. Salam xanım, vaxtınızı ala bilərəm? Yox. Ala bilmərəm. Vaxtınızı ala bilərəm? Yox. Vaxtınızı ala bilərəm? Yox. Gördüyünüz kimi özüm də yaxınlaşdım, amma insanlar vaxt edib bir dəqiqə də olsa ehtiyacı olanlara kömək etməyə vaxt ayırmaq istəmirlər. Sadəcə bizim şərtlərimizə heç olmasa qulaq assınlar. Vaxtınızı ala bilərəm, uşaqlar? Vaxtınızı ala bilərəm? Yox. Xanımlar, salam. Vaxtınızı ala bilərəm? Yox. Vaxtınızı ala bilərəm, xanımlar? Yox. Okey. Vaxtınızı ala bilərəm, qardaş? Yox. Vaxt sərf edə bilərsiniz də. Şuarı gördünüz, şuarda nə yazılıb? Nə yazılıb? Kimsizlərə kömək. Yəni siz buna vaxt edib dayandınız, sərf etdiniz. Elə bu bizə bəsdir. Çünki biz insanları sınaqdan keçiririk, bu eksperimentdir. Çox sağ olun ki, dayandınız. Sadəcə biz insanlara görə nə qədər adam kimlərə yaxınlaşırıq, amma heç kim vaxtı olmur da. Deyir, yox, yox. Amma gəlin, bundan əvvəl neqativ bir şey idi. Yazmışdım ki, ehtiyacı olanlar insana lazımsız hissədə hamı yaxınlaşırdı, vurub döyürdülər məni. Amma indi gəlin kömək edək, heç kim yaxınlaşmır. Heç kim kömək eləmir. Yəni bilirsiniz necədir? Sadəcə bizdə mesaj necədir? Yəni nəyə görə bizim diqqətimizi aqressiv, negativ hərəkət diqqətimizi daha çox cəlb edir. Amma pozitiv bir mesaj cəmiyyət arasında verəndə, cəmiyyət arasında olanda biz mesaj göndərmək istəyəndə bizi dəstəkləyən görürsünüz. Yəni siz oldunuz. Hələlik indiyə kimi heç ən azı dayanıb buna vaxt sərf etmək bunun özü böyük bir şeydir. Mən çox yerdə müşahidə edirəm. Getdikcə insanlar bizim cəmiyyətimiz, biz belə deyildik. Axır bir 5-10 ilin içərisində tamamilə dəyişmişdir. Necə? Üzr istəyirəm, yaxşı işidir, nəyəm? Yəni, axır 5-10 ildə tamamilə insanlar bir-birinə qarşı agresiv olub, hamı bir-birini incidir, əziyyət verir, pislik eləyir hamı bir-birinə, yaxşılıq. Yəni, özünüz görürsünüz də, bunun şahidisiniz ki, bundan əvvəlki şuarda mən sizə dediyim ki, insanlar hamı agresiv, negativ yaxınlaşdılar. Amma ki, indi deyirəm ki, gəlin kömək edək. Mən deyirəm, üzr istəyirəm, vaxtınız bir dəqiqə olar. Yox, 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 alar, yox, yox. Amma sizə siz vaxt ayırdığınıza görə elə bu bizim üçün önəmlidir. Çox sağ olun, Allah razı olsun. Üzr istəyirəm, vaxtınızı ala bilərəm? Nə qədər vaxt alım? Nə qədər vaxt lazımdır? Sizin vaxtınız düz deyirsiniz, çünki vaxt puldan dəyərlidir. Siz nə qədər vaxt sərf etməyə hazırsınız bu dəqiqə? Sərf etmək istəmirsiniz? Yenə də gördüyünüz kimi hələlik insanlar düz keçirlər. Sadəcə şuarı oxuyub gedirlər. Maraqlıdırsa dayana bilərsiniz, müzakirə edə bilərik.
Vaxt ala bilərəm? Vaxt ala bilmərəm, yox. Vaxtınızı ala bilərəm, yox. Olmaz. Qadrları izlədiniz və nəticəni öz gözlərinizlə gördünüz. Birinci halda kimsəsizlərlə bağlı lövhəyə yazdığımız neqativ fikirlər insanları əməlli başlı özündən çıxartdı və qəzəb yaratdı. Bu sözləri oxuyan heç kim üzünü çevirib yan keçmədi və kimsəsizlərə qarşı yönələn fikirlərə biganə yanaşmadı. İnsanlar arasında hətta emosiyalarına hakim ola bilməyib mənə fiziki təzyiq göstərənlər və təhqiramiz ifadələr işlənənlər də oldu. Bu hal sözsüz ki bizi sevindirdi. Çünki insanların kimsəsizlərə biganə yanaşmadıqlarını gördük və fəxr etdik. İkinci halda lövhədə yazılan şüarı dəyişərkən də eyni reaksiyanın sərgiləcəyini düşünürdük. Lakin təəssüflər olsun ki, gözlədiyimiz nəticə alınmadı. Çünki insanlar lövhədə yazılan şüarı oxuyarkən üst çevirib yollarına davam etdilər. Görünən odur ki, cəmiyyətin reaksiyasını neqativ fikirlərlə daha tez cəlb etmək mümkündür. Əksinə, pozitiv əhval-ruhiyyə yaradan hərəkətlərdən isə insanlar uzaq dururlar. Yəni, əməli addım lazım olduqda insanların böyük əksəriyyəti qaçırlar. Qalmaqal yaradan fikirlərə isə anında reaksiya sərgilərlər. Lakin, unutmayaq ki, kimsəsizlərin bizim mənasız müdafiəmizdən daha çox əməli yardım etməyimizə ehtiyacları var.